Salam əziz uşaqlar, dəyərli bizim sənət pörələri. Mən ilk növbədə sizin hər birinizə sağlamcam və sənət uğurları arzulayıram. Və çox şadam ki, bugün Azərbaycan gəncliyi, bizim uşaqlarımız, bizim yeni yetmələrimiz Azərbaycan aşıq sənətinə, xalqımızın qədim tarixə malik olan ozan sənətinə böyük maraq göstərirlər, sevgiylə, böyük hörmətlə bu sənətə yanaşırlar. Və bu hörmətin, bu sevginin bariz nümunələrindən biri də siz uşaqların, cavanlarımızın, bizim yeni yetimələrimizin bu müsabiqədə iştirak etməsi. Yəni bunun ən bariz nümunələrindən biridir. Mən arzu edirəm ki, gələcəkdə inşallah aşıq sənətinin ən görkəmli daşıyıcılarından olasınız, müxtəlif sənətkarlarından olasınız və bu sənətin məsuliyyətini, bu sənətin ağırlığını hiss edərək şərəflə, layaqətlə inşallah bu sənətimizi yaşadasınız. Böyrə müsabiqəsinin rəhbəri və təşkilatçısı çox hörmətli Azər müəllim müsabiqə haqqında məni məlumatlandırdı. Mən dəfələrlə bu müsabiqədə iştirak etmişəm. Neçə illər, elə neçə uzun illər bundan öncə münsif kimi də deməli həmiş müsabiqədə iştirak etmişəm. Və yenidən tali ilə gətirdi ki, biz Azər müəllimlə yenə bu istiqamətdə görüşməli olduq və bu dəfə müxtəlif səbəblərdən, yəni pandemiya səbəbindən çox təəssüflər olsun ki, belə oldu. Müsabiqənin o forması biraz fərqli şəkildə oldu və sizlərlə biz görüşə bilmədik. Sizlərin ifalarını, canlı ifalarını yalnız və yalnız YouTube kanalı vasitəsilə mən izlədim. Azər müəllimin təbii ki, istiqamətindən. Qeyd edeyim ki, əziz uşaqlar, bircə-bircə hər birinizin ifasını bir dəfə yox, hətta bir neçə dəfə dinlədim diqqətlə və qeydlərimi də etdim və son məqamda deməli, hər birinizə ayrı-ayrılıqda dəyər verdim, qiymət verdim. Yəqin ki, bunu Azər müəllim sizə çatdıracaq. Azər müəllimə də mən bunu göndərmişəm. Mən xüsusilə bir şeyi mən qeyd etmək istəyirəm ki, əgər siz müsabiqəyə qatılıb aşıq sənəti adından iştirak edirsə və bu sənəti tərənnüm edirsə, mütləq ilk növbədə aşıq havacatlarına, aşıq havalarına müraciət etmək lazımdır. Bəstəkar mahnıları da gözəldir, xalq mahnıları da gözəldir, bizim milli rəqslərimiz də gözəldir, amma sinəndə saz varsa, mütləq birinci növbədə aşıq musiqisinə, aşıq havalarına mütləq yer ayırmaq lazımdır. İkinci bir məsələ, mütləq sazın köklənmə məsələsi. Sazınızı düz köhlüyün. Məsəl üçün, müəllimlərinizi laf müraciət edin. Ola bilsin ki, təbii ki, çoxunuz yəni hələ ki, sazın köklənməsini düzgün formada bilmirsiniz. Bu da normal bir şeydir. Allah qoysa, hələ siz təzə başlamışsınız. Sizin hələ gələcəyiniz qarşıdadır. Müəllimlərinizə müraciət edin. Artıq bu olub keçib. Sadəcə olaraq istəyirəm ki, tövsiyəmi bildirin. Müəllimlərinizə müraciət edin. Müəllimləriniz sazınızı köhləsin. Nədir ki, 5 dəqiqəlik, 4 dəqiqəlik bir havadır. İfa edirsiniz mükəmməl şəkildə, aydın şəkildə, sazınız köhlü şəkildə bu havaları ifa edin və sonra baxış zamanı, dinləmə zamanı heç bir problemi olmasın. Çünki sazın kök məqamı düz olmayan da nə qədər havanı gözəl ifa eləsən, nə qədər mükəmməl ifa eləsən, havanın mahiyyəti, havanın xarakteri, havanın özəlliyi, havanın gözəlliyi istər-istəməz düşür aşağı. Dinləyici də qulaq asanda qulaq asa bilmir. Beyni yorur. Çünki musiqi ruha işləməlidir. Bir var ruha işləyən musiqi, bir də var beyni işləyən musiqi. Köhdə düz olmayanda bax ruha yox, beyni işləyir. Qeydləri də etmişəm hamısını və Azər müəllim də bir daha qeyd edirəm, yəqin ki sizə məlumat verəcək. Yəni obyektiv şəkildə bu qiymətləndirməni etmişəm. Əgər Allah nəsib eləsə bizim görüşümüz olsa, mən orada bir-bir öz tövsiyələrimi və iradlarımı sizlərə bildirəcəm. Bir daha hər birinizə uğurlar arzu edirəm. Arzu edirəm ki, hər biriniz inşallah gələcəkdə böyük sənətkarlardan olasınız. Sağ olun.